Avrupa'ya migrant akını devam edir. Almanya'ya gelip çatanlar hansı çetinliklerle üzleşir? Paytaxt Berlin'in esas küçelerinden biridir. Burada insanlar bu şekilde öz tapabildikleri yorulan döşeklerini getirdiler. Geceleri burada keçirirler. Geceler çok soyuq olur, üşüyürük. Ayağım şişib, derman lazımdır, müalicə olunmalıyam. Almanya'nın hakim partiyasının deputatları problemin həllini nə də görür? İqtisadi səbəblərdən Almanya'ya gələnlərə sizin burada haqqınız yoxdur və geri qayıtmalısınız deməliyik. Qərb özünün Afrika və yaxın şərqdə həyata keçirdiyi səbb siyasəti necə düzəldəcək? Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sərhəddən kənarın daha bir buraxılışında sizinlə bərabərik. Bildiyiniz kimi artıq bir neçə aydır ki, Avropa miqrantlarla bağlı sözün həqiqi mənasında bataqlığa düşüb. Son bir ildə təxminən 1 milyon insanın Avropaya pənah gətirdiyi ehtimal edilir. Lakin Avropa İttifaqına üzv olan və ya olmayan ölkələr hələ də bu problemin həllində ortaq məxrəcə gələ bilməyib. Keçən həftə Almaniyadaydıq, paytaxt Berlində. Qaçqınların Avropada üzləşdiyi çətinlikləri yerində araşdırdıq. Qədim qitə Avropanın üstündə indi qara bulutlar gəzir. Başda avuş olmaqla qərbin səhv siyasəti nəticəsində Afrika və yaxın şərq ölkələrində yaşayan yüz minlərlə insan öz doğma yurt yuvasını tərk edərək Avropaya üz tutdu. Ölkələrindəki xaos, qarışıqlıq, hərçməşlikdən bezən bu insanların da xəyalları, arzuları var. Həm özləri, həm də övladları üçün daha yaxşı yaşaya biləcəkləri bir məkan, ölkə istəyirlər və əksəriyyətin ürəyindən Avropa keçir. Onları indi ölkələrində qalıb işləmək və ya vətənlərinə xidmət etməkdən daha çox Avropaya necə getmək olar sualı düşündürür. Valla ben her şeyi istiyorum. Ev istiyorum, mesela okuma istiyorum. Mühendis olacağım inşallah. Öyle. Saddam Hüseyin minkan kan aman ahli. Saddam Hüseyin'in dövründə əmin amanlıq vardı. Dövlətimiz güclüydü. Bir İraqlı kimi hara geçseydim hürmətlə qarşılayırdılar. İndi heç bir dövlət bizi qəbul etmək istəmir. Arap baharı sözü altında oradakı sözdə demokrasi olmayan daha otoriter bir sisteme yönelik bir çalışma yaptı. Bunu da destekledi ki bunun şu anda sonuçlarını görmekteyiz. Yani tamam, demokrasileşme yoluna açılan kapı iyi de bunun sonucu, şu andaki sonuç berbat bir durumda. Milyonlarca insan göçte, yüz binlerce insan öldü, öldürüldü. Durum hiç de açıcı değil. Demokrasiden tamamen uzaklaşmış bir şekildeyiz. Özellikle azınlık kitlelere müthiş bir vurgu yapılıyor, müthiş bir darbe yapılıyor. Bu seçilen yol ise o kadar da asan bir yol değildi. Təhlükələr, suda boğulma və sərhədlərdə acsuz qalıb günlərlə gözləmək. Bütün bu çətinliklərə baxmayaraq bir çoxu ailəsini, uşağını da özü ilə gətirərək yüzlərlə kilometr məsafə qət etdi. Döyüldülər, söyüldülər. Bəzən də onlara dəyən təpik zərbəsi ilə yerə yıxıldılar. Bəziləri isə övladının cəsədinə sarılıb vətəninə geri qayıtdı.
Mühacirlərin bir xeyli hissəsi sahilə çatmadan dünyasını dəyişir. BMT-nin hesablamalarına görə Aralıq dənizində son bir ildə 4000-ə yaxın miqrant həlak olub. Avropa yolu arzusu bir çoxlarının ürəyində qalsa da, bu qitəyə gəlib çatanlar da az deyil. Lakin Avropaya çatmaq problemlərdən qurtulmaq mənasına gəlmir. Miqrasiya üzrə Beynəlxalq Təşkilatın məlumatına əsasən, bu ilin əvvəlindən etibarən Avropaya 500 minə yaxın mühacir gəlib və bu rəqəmin il sonuna kimi 1 milyona çatacağı gözlənilir. Onların böyük əksəriyyəti qaçaqmalçıların köməyi ilə Aralıq dənizi vasitəsilə keçirlər. Əslində, müxtəlif ölkələrdən gələn qaçqınlar bir müddət Türkiyədə qalır. Bəziləri burada işləyir, pul yığır, bəziləri isə var dövlətlərini satıb qaçaqmalçılara sərvət ödəyir. Lakin indiyənə kimi milyonlarla dollar pul qazanan bu qaçaqmalçılara qarşı effektiv mübarizə aparılmayıb. Ola zor gələk bu, gərək bu zor. Qohum əqraba dost tanışdan pul alaraq Avropaya gəlib çatdıq. O pulu insan tacirlərinə verdik. Almaniyaya 22 gün sonra çatdıq. Kaç para? Kaç dolar? Toplam küllə. 4000 dolar, 3000 dolar. Biz 1000 euro. 20 bin euro. 20 bin euro harcadık. 1000 euro ailə komple. Bütün ailə. 2-3 bin euro. 3000 euro verdi. 3000. Ənə gittim Suriya, Türkiyə. Suriyadan Türkiyəyə gəldim. Burada 2 il yarım işlədim. Sonra Yunanistana, Makedoniyaya, Serbiyaya keçdim. Və Almaniyaya gəlib çatdım. Aralıq dənizini keçmək üçün 1000 dollar pul verdim. Pasportunun olub-olmadığını belə soruşmurlar. Gecə gəldi. Qayıqla 1 saat, 1 saat 30 dəqiqəyə Yunanistana çatırsan. Bir aydır ki, Almaniyaya gəlmişəm. Pakistandan bura çatmaq üçün 4000 dollar xərclədim. Gecələr çox soyuq olur. Düşərgəmiz yoxdur. İzmirdə 1200 dollar verdim. Deniz. Kimə verdin? Bunlar təhriblər, yəni insanlar. Ticarətçilər. Ticarət, evet, evet. Deniz yaptın, 5 saat. Avropa yolu onlar üçün nicat yolu yox. Sözün həqiqi mənasında xaosa çevrilib. Gəldikləri bir çox yerdə polis dəyənəkləri ilə döyülərək yaşamaq hüquqları əllərindən alınıb. Polisə məsələn sənə ötür ən son vurur. Polislər vurur, döyür. Hungariyada. Hungariyada məsələn ötür məsələn 4 gün qalır, heç bir şey yoxmu? Nə su, nə yemək, heç bir şey yox. Polis niyə döyür sizi? Bilmirəm. Öylə. Ötür siz niyə qaçaq gedir? Öylə. Niyə qaçdınız? Suriyadan, Kobani'dan niyə qaçdın? Abi, məsələn hər şey yox, yemək yox, elektrik yox, su yox mu? Heç bir şey yox. In Balkan und in bei uns es gibt. Belə hallar Balkan ölkələrində və Almaniyada baş verir. Bir çox insan haqları təşkilatı bunu öz hesabatında yazıb. Təsəvvür edin ki, Almaniyanın birləşməsinin 25 illiyi qeyd olunur. Digər tərəfdən Macaristanda sərhədlərə tikanlı məftillər çəkilir. Bu ziddiyyət deyilmi? Almaniyada o inşa edilən divara görə onlarla insan öldü. Amma Avropanın xarici sərhədlərində minlərlə insan boğularaq ölür. Bunu biz nə qədər nəzərə alırıq? Aralıq dənizində dünyasını dəyişən hər bir qaçqın əslində qətl edilib öldürülüb. Əsas məsələlərdən biri bu insanları başa düşməkdir. Yerli cəmiyyət bunlara necə kömək edə bilər? Bunları başa düşməliyik. Ona görə də mən özüm Macaristandan gəlsəm də Berlindəki düşərgədəki qaçqınlarla görüşmək istədim. Əslində, yaz fəsli başlayanda bunun belə olacağı gözlənilirdi. Gedişat onu göstərirdi. Suriyaya qonşu ölkələrdəki qaçqın düşərgələrini buradakı insanlar tərk etməyə başlamışdı. Müharibənin də uzun müddət davam etməsi onların digər ölkələrə hərəkət edəcəyindən xəbər verirdi. Eyni zamanda BMT nəzarətində olan düşərgələrdə də vəziyyət pisləşmişdi. Buna görə də orada onlar uzun müddət qala bilməzdi. Miqrantlar gəldikləri ölkələrdə daha dəqiq desək, Almaniyada ilkin qeydiyyat məntiqələrində ciddi çətinliklərlə üzləşirlər. Buna görə də bir neçə gün, hətta bir neçə həftə küçədə gecələməli olurlar. Çünki ilkin qeydiyyatdan keçib müvafiq sənəd almayan heç bir qaçqın sığınacağa ya da müvafiq binalara qəbul edilmir. Hal-hazırda Almaniyanın paytaxtı Berlin şəhərindəyik və dayandığımız bu yer
Avropaya, Almanya'ya gelmiş kaçkınların qeydiyyat mərkəzlərindən biridir. Bugün bazar günüdür. Təbii ki, rəsmi dövlət orqanları fəaliyyət göstərmir. Amma insanlar, bura gelmiş kaçkınların evləri, mənzilləri olmadığına görə burada gözləyirlər. Qarşı tərəfdə, digər tərəfdə isə yenə müxtəlif ölkələrdən gəlmiş insanları görmək mümkündür. Gecələri burada qalırlar. Bir neçə gündür, bir neçə həftədir bu şəkildə küçədə yatırlar və gözləyirlər ki, dövlət orqanları tərəfindən onların müraciətlərinə müsbət cavab veriləcək. Kaç gecədir burada uyur? İnca, Siroz. İnca. Üç gündür buradadır. Gecələr, gecələr soğuk olur mu? Yaxa, dərzdən xob nə kigi. Bəs yeməyi necə edir? Yeməyi kim verir? Ya, problem dördə, bəs. Hökumət nə? Amma burada axşam ben geldim bu taraf sokakta kaldım. Anladım. Hava çok soğuk. Evet, hava çok soğuk. Ne bami, ne bami? Abi, küçədə nə qədər yatıb qalxacaqsan sən? Yek. Dream match. Yeki. Yeki match. Ya prova məsələki gəram. Bir ay daha qalacaq burada. Vallahi digə mən nə tərəfə gedərəm digə? Abi. Başqa çara yox, bəyət burada qalıyım. Məndə bir tərəf bu tərəfə nəsil gedərəm? Hər tərəfdən gedərik para lazımdır. Para nərdə toplayacağam? Min yaşın adil İtaliya 500. Bir aydır ki Almaniyaya Misirdən gəlmişəm. Ayağım şişib, dərman lazımdır. Lakin hələ də müalicə oluna bilmirəm. Avropaya gələn miqrantlarla bağlı birlik ölkələri əmrəli nümayiş etdirməlidir. Bu, onların bölgüsündə də özünü hiss etdirməlidir. Sadəcə, Almaniyanın tək başına həll edəcəyi bir problem deyil bu. Hər ölkə imkanları çərçivəsində qaçqınları qəbul etməlidir. Türkiyədə, Livanda, Yordaniyadakı qaçqın düşərgələrindəki insanlara da yardım edilməlidir. Onlara perspektiv verilməlidir. Müharibənin də uzun müddət davam etməsi insanlarda pesimist fikir formalaşdırır. Onlar öz gələcəklərini görə bilmirlər. Müharibə nə qədər uzun müddət davam edərsə, onların geri qayıtma ehtimalları da o qədər zəifləyir. Şimdi bazı şeyler biraz abartılıyor. Şeyi alalım, Türkiye'yi alalım. 2,5-3 milyona yakın insan aldı. Bu kadar bir tiyatro yapıldı mı? Burada her gün mültecilerden konuşuluyor. Kaç kişiniz Türkiye'de ne kadar girdi? Bir ayda 200 bin kişiyi aldılar bir ay içerisinde. Burada tabii sayılar biraz da abartılıyor, daha fazla söyleniyor, daha çok şey yapılıyor. Benim elimdeki verilere göre en son istatistiklere, benim söylediğim değil, devlet tarafından verilen şimdiye kadar Almanya'ya giren ve kayıtlı olan 257 bin insan. Ama dışarıya baktığınız zaman sanki her gün 10 bin kişi geliyor. Her gün 10 bin kişi gelseydi şöyle bir hesaplayın. Kaç bin kişi olurdu? 1 milyonu geçmiş olurdu şimdi ki o değil. Mən özüm bura gəlib onların vəziyyətini görmək istədim. Vəziyyətləri ilə maraqlandım. Təəssüf ki, bu insanlara digər ərəb ölkələri daha az yardım edir. Bu vəziyyəti dəyişdirə bilmərik. Fəaliyyət göstərən sığınacaqlar isə xüsusi qorunur. İçəridə çəkilişə əksər hallarda icazə verilmir. Ya da razılıq verilsə belə, çəkiliş vaxtı məhdudlaşdırılır. Bəzi ekspertlərə görə, Alman rəsmiləri tənqid olunmaqdan qorxurlar. Bu humanitar fəlakət qarşısında aciz qaldıqlarını etiraf etmək istəmirlər. Hal-hazırda dayandığımız yer Berlin'deki Charlottenburg'u semtindeki sergi sahəsidir. Əvvəllər burada yenə müxtəlif ölkələrdən gəlmiş şirkətlər öz məhsullarını təqdim edirdi, nümayiş elətdirirdi. Hal-hazırda isə burada serginin keçirildiği bu ərazidə qaçqınlar, miqrantlar qalır. Əslində dövlət qurumları tərəfindən qeydiyyatdan keçmək 3 gün sərf olunmalıdır. Bu qədər qeydiyyat üçün 3 gün lazımdır. Amma bəzən bu proses bir neçə həftə davam edə bilir. Küçədə qalan vətəndaşlar, qaçqınlar, miqrantlar daha sonra qeydiyyatdan keçdikdən sonra isə bu şəkildə qapalı yerlərə, mərkəzlərə gətirilir. Also wir haben hier 1020 Gäste. Bizim 1020 nəfər qonağımız var. Əksəriyyəti Suriyadan, Əfqanistandan, İraqdan, İrandan gəliblər. Burada onlara yemək verilir, duş qəbul edə bilirlər. Paltarlarını yuyurlar və burada onlara tibbi xidmət göstərilir.
Oradan geldim zaten rahat değilim. Burada rahat değilsin. Rahat değilim zaten. Burada kampüs güzel değil. Bana bir hafta, bir ay, 7 gün sonra vallahi min ederim ki dışarıda yatayım. Kimse söylemedi ki sen niye dışarıda yatıyorsun? Sosyala çıkıyorum, sosyala böyle söylüyorum. Şöyle yolda yatırsan. Tabii vallahi bu dışarıda yatayım hava soğuktan. Bir ay, 7 gün hemen dışarıda yatıyorum. Nahnatlarla Suriye bir sebep ızdırım ol kahar. Müharibə bir neçə ildir ki devam edir. Suriye'de dözülməz şəraitdir. Bura tək gəldim, ailəm hələ oradadır. Buradakı həyat yaxşıdır, amma sosial məsələlərlə bağlı müraciətlərimizə laqeyd yanaşılır. Iraq bir müşkili. İraqda hazırda çoxlu problemlər var. Ara qarışıq. İraqda yaşaya bilmirəm, qeyri-mümkündür. Orada şəxsi həyata hürmət yoxdur. Nə həkim var, nə də mühəndis. İmkanı olanlar İraqı tərk edirlər. İstəyir, yəni bil Iraq. Pul verirlər mi, para verirlər? Bana para verdi, 3 ay bana yazdı, bana 100 para verdi. 100 para, 100 verdi, vallahi yadaram. Yetir mi, kifayət edir mi? Ona nasıl kifayət ettim? Buna sigara içerim, buna şokolat içerim, buna ne içerim, su içerim, buna ne yaparım buna, 100 para. Einige wollen oder viele wollen nach Deutschland kommen. Bir çoxları Almanya'nın varlı ölkə olduğunu düşünərək bura üst tuturlar. Bu düzdür. Bir neçə min vətəndaş gəlməyə başlayanda Almanya'da dedilər ki, biz bu problemi həll edə bilməyəcəyik. Türkiyənin etdikləri BMT üçün də bir model, bir nümunədir. Bizdə isə həftələrlə insanlar qeydiyyata alınmadı. Yatmağa yerləri yoxdur. Əgər könüllülərin yardımı olmasaydı, o zaman minlərlə insan bugün Berlin küçələrində yatacaqdı. Kansler Merkel öz partiyadaşlarının hökumətin etirazına baxmayaraq bu problemi həll etməyə çalışır, səylər göstərir. Daxilişlər naziri deyir ki, gələn qaçqınların 30% Suriyalıdır. 30% der Flüchtlinge, die aus Syrien kommen, kommen gar nicht aus Syrien. Düzdür, gələnlərin bəziləri saxta Suriya pasportları ilə gəlir. Bu statistikanı hardan alıb deyə soruşduqda cavab verə bilmirlər. Bu açıqlamalar ajitaja xidmət edir və radikal qruplar yataqxanalara, məscidlərə hücum edirlər. Siyasətin bu yanaşması onları dəstəkləyir. And indeed, Ireland was our baby. Biz Suriyadan 2 milyondan çox, İraqdan isə 200 min qaçqın qəbul etmişik. Heç bir ölkədə bu qədər qaçqın sığınacaq tapmayıb. Bu bizə 8 milyard dollara başa gəlib. Beynəlxalq qurumlar isə indiyədək cəmi 417 milyon dollar ayırıblar. We as human beings. Hələlik sığınacaqlarda saxlanılan bu insanların gələcək aqibəti necə olacaq, bunu heç kim bilmir. Bəzilərinə görə onlara yaşamaq icazəsi verilməlidir. Bəzilərinə görə isə onları geri qaytarmaq lazımdır. Hakim Xristiyan Demokrat Partiyasının millət vəkilləri bu fikri açıq-açıq səsləndirməkdən çəkinmirlər. Biz problemi həll etmək üçün iki məsələyə diqqət etməliyik. Müharibə və siyasi səbəblərə görə gələnləri qorumalıyıq, onlara dəstək olmalıyıq. Amma iqtisadi səbəblərdən Almaniyaya gələnlərə sizin burada haqqınız yoxdur və geri qayıtmalısınız deməliyik. Belə insanların sayı isə daha çoxdur. Bizim konstitusiyamıza görə, siyasi və müharibə səbəbinə görə Almaniyaya sığınan insanlara yaşamaq hüququ verilir. Müraciət edənlərin ərizələri araşdırılacaq və buna görə qərar veriləcək. Hər insanın yaşamaq haqqı var və biz də həyat qurtarmalıyıq. İqtisadi səbəblərdən gələnlər isə geri qaytarılmalıdır. Kansler Angela Merkel'in de dediği gibi biz bu insanlara yardım etmeliyiz. İlk növbədə biz deportasiya üçün hüquqi baza hazırlamalıyıq. Bundan sonra isə miqrantların qaytarılması qaydalarını konkret olaraq müəyyənləşdirmək üçün onların məxsus olduqları ölkələrlə işləyəcəyik. Bununla yanaşı qaçqınların yerləşməsi üçün Balkan ölkələrinə əlavə maliyyə yardımı ayrılacaq. Lüksemburqda aparılan danışıqlarda razılığa gəlindi. Avropa sərhədlərinə keçid proseduru sərtləşdirilməlidir. Almanya qanunlarına görə əgər mühacir kilisəyə sığınıbsa, polis belə yerlərdə əməliyyat keçirib həmin şəxsi deportasiya edə bilməz. İndi iş o yerə çatıb ki, almanlar bu qanunu belə dəyişdirmək istəyir. Yəni polis istədiyi yerdə əməliyyat keçirib deportasiya işini həyata keçirə bilməlidir. Bu kilisəyə sığınanlardan isə bir çox hallarda dinini dəyişdirməsi tələb olunur. Əslində, xristiyan təəssübkeşliyi Avropa ölkələrinin bir çoxunda müşahidə edilir. Bu proseslər başlayanda Slovakiya rəsmi şəkildə bəyan elədi ki, onlar sadəcə müsəlmanları yox, xristiyan qaçqınları qəbul edə biləcəklər. Bu isə islamofobiyanın başqa bir formada təzahürü idi. Natürlich, das ist eine schwere rassistische Diskriminierung. Bu ciddi bir diskriminasiya hadisəsidir. Bu yanaşma qadağan edilməlidir. Bu Avropa dəyərlərinə ziddir. Bu qrupların hər zaman bir düşmənə ehtiyacı vardı. Əvvəllər kommunistlər idi, indi isə İslam və müsəlmanlardır. Bu müəyyən qruplar tərəfindən bilərəkdən edilir.
Birləşmiş Ştatların keçmiş prezidentlərindən George Bush İslam'a qarşı mübarizə apardı. Terrorçularla yanaşı sadə vətəndaşlar da öldürüldü və bu da dünyada Birləşmiş Ştatlara qarşı nifrəti formalaşdırdı. Bu əslində müharibə cinayəti idi. Təəssüf ki, belə hallar davam etdirildi. Menschenrechte sind unteilbar, die richten sich. İnsan hakları məsələsində onların dini mənsubiyyətləri mühakimə edilməz. İnsan haqqı insan haqqıdır. Bir sünni, şiə və ya bir xristiyan təqiblərə məruz qalırsa, o zaman belə bunların hamısına qarşı bərabər hüquqlu yanaşma olmalıdır. Ayrı seçkilik qəbul edilməzdir. Əgər ayrı seçkilik olarsa, o zaman bizim IŞİD-dən heç bir fərqimiz olmaz. Bunlar bizim din qardaşımızdır. Digərləri isə bizdən deyil desək, bu bizim xristiyan dinimizə və hətta ölkə konstitusiyasına ziddir. Mən hesab edirəm ki, Almaniya cəmiyyətinin ümumi fikri müsbətdir. Küçədə qalan insanlarla bağlı onu deyə bilərəm ki, bu problem hər hansı formada həll edilməlidir. Hava da soyuyub, çətin olacaq onlar üçün. Qaçqınların, miqrantların üzləşdiyi əsas problemlərdən biri də həmin ölkələrdən, Almaniya və digər Avropa ölkələrində artan milliyyətçilik meyilləridir. Radikal sağ qrupları bu ölkələrdə get-gedə daha da güclənir. Təkcə 2014-cü ildə qaçqınlara qarşı, miqrantlara qarşı 500 zorakılıq alıb, qeyd alınıb. Bəzi qrupların daha da radikallaşmasının əsas səbəblərindən biri də Alman əhalinin sayının hər il daha da azalmasıdır. Bu ölkədə doğulanlarla müqayisədə 200-250 min nəfər daha çox insan dünyasını dəyişir. Yəni, əhalinin sayı hər 4-5 ildə təxminən 1 milyon nəfər azalır. Əhalinin azalması, üstəlik miqrantların sayının çoxalması müəyyən qrup insanları narahat edir. Alman dominantlığının zəifləyəcəyindən qorxurlar. Zaten eğer bir toplum buna açıksa bir sürü nedenler bulabilir onu tekrar ortaya çıkarabilmek için. Ama şu gerçek, Avrupa'da sağ partiler gittikçe daha fazla palazlaşıyor, daha çok kuvvetleniyorlar. Bu bir gerçek. Ama bu da yaptıkları, hükümetlerin yaptığı politikadan kaynaklanıyor. Bugün Almanya'da dahi şöyle bir baktığımız zaman mültecilere karşı nasıl bir politika yürütülüyor? Bazı şeyler suni olarak daha fazla abartılıyor. İnsanlar bekletiliyor. Bir sürü isteyerek, severek mültecilere yardım eden insanlar var. Eğer onlar olmamış olsaydı hiçbir şey olmayacaktı. Ve bazı şeyler bilinçli olarak yapılmıyor ki halk arasında daha çok mültecilere karşı bir kıskançlık, bir çekememezlik, ay işte her gün binlerce geliyor, biz böyle bunların arasında kaybolacağız intibasını uyandırmak için de bu yapılıyor. Hemen hemen her gün bir tane mültecilerin kaldığı evler, yurtlar ateşleniyor. Basın bundan ne kadar çok haber veriyor. Her ama gün bir başkanın evi yandırılıyor. Şimdiye kadar şeyin, hükümetin söylediği ki bunlar daha şey, çok açık belli olanlar, karanlık sayısı daha fazla bunlardan. 500 yer yakılmış. Evler yandırılıp insanlar öldürülüp. Evet. İnsanlar öldürüldü demedim. Evler yakıldı. Bazıları insanlar içindeyken, bazıları daha boşken. Ama bu ne demektir? İnsanlar bundan ölebilirdi de. Yani olmaması yine bir şans, bir tesadüf. Rechtspopulisten, diese Rassisten, die arbeiten ya daran. Almaniyanın iqtisadi gələcəyi radikal qrupların gələcək fəaliyyətinə birbaşa təsir edəcək. İnsanlar xərcləyəcək pul tapsalar ciddi problem olmayacaq. Radikal millətçilər kasıb insanları daha kasıblara qarşı qaldırır. Çünki miqrantların iqtisadi vəziyyəti çox pisdir. Onların heç nəyi yoxdur. Almaniyada iqtisiliyin dərin kökləri var. Məsələn, almanların 80%-i müsəlmanları terrorla eyniləşdirir. 80% der Deutschen verbinden mit Moslem Terrorismus. Radikal millətçilər də bundan istifadə edirlər. Biz ilk dəfə yeni bir cəmiyyət qurmaq fürsəti əldə etmişik. Bu cəmiyyət fərqli, qarışıq və gəncdir. Ən böyük endişə də buradan qaynaqlanıyor. Gərək bizlərin, gərək Alman siyasilərin ən böyük endişəsidir bu. Önümüzdəki bu yüz binlərcə insan normal şartlar altında qalamayacaqları, barınamayacaqları üçün otomatikman xalqın arasında qarışmaya qaçacaqlar. Bu icabında hırsızlık artayabilir, icabında bu insanlar yoksulluk,
kaynaklarından dolayı ortadaki refaha görecekler. Onlar da bu refaha paylaşım isteyecekler, katılmak isteyecekler. Doğru dürüst legal olmayan yollara sapabilecekler. Bu da bizlerin bu insanlara karşı şimdiden hazırlıklı olmamızı gerektiriyor. Bu insanlara en çabuk bir şekilde uyum sağlamalarını, onlara iyi bir Almanca öğretip iş hayatına, piyasasına onların açılması lazım gerektiğini öngören yasalar gerçekleştirmemiz lazım ki bu insanlar çok çabuk bir şekilde iş bulsunlar, önlem alınsın, kötü yola sapmasınlar. Almanya'da hələ də miqrant ailələrə məxsus 300 uşaq itkin düşmüş sayılır. Polis orqanları bir çox yerdə onları axtarır. Bəziləri bu uşaqların orqan mafiyasının əlinə keçməsindən ehtiyat edir. Almanya'ya gələn hər 3 nəfərdən biri uşaq miqrantlardır. Onlar çox pis səyahət həyatı yaşayırlar. Bəzilərinin yanında heç valideynləri də yoxdur. Əgər onlar burada qeydiyyatdan keçmirlərsə, səhiyyə və təhsil xidmətlərindən də yararlana bilmirlər. Burada mühacir uşaqlar üçün alman dili kursları açılıb. Məqsədimiz odur ki, bu uşaqlar təhsildən yayınmasın. Lakin qeydiyyatdan keçmədiklərinə görə məktəbə getməyənlərin dəqiq sayını bilmirik. Uşaqların qorunmağa, qayğıya ehtiyacı var. Bütün bu narazılıqlar isə Almaniyada yeni bir radikal təşkilatı, Pegida-nı formalaşdırdı. Adı: Vətənpərvər Avropalılar Qərbin İslamlaşmasına Qarşı. Qısa adı: Pegida. Qurulma tarixi: 2014-cü ilin oktyabr ayında Lutz Bachmann tərəfindən təsis olunub. Əksər sağ təmayüllü qruplar, neonasist və futbol xuliqanları tərəfindən dəstəklənir. Əsas məqsədi: Avropada İslamın dırnaqarası təhlükəli nüfuzunun yayılmasının qarşısını almaqdır. We are in the fight! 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 Over! Artıq Avropanın və dünyanın sonudur. Bu, bütün müsəlmanların ortaq planıdır. Onların, müsəlmanların sayı çoxalıb. Bu da İslam dini ilə bağlı problemlər yaradır. Biz azlıq vəziyyətinə düşmüşük. Bütün bu siyasətin kökündə isə əslində Qərbin Afrika və Yaxın Şərqdə həyata keçirdiyi yanlış siyasətdir. Başda abuş olmaqla o ölkələrə sözdə demokratiya vəd edildi. Lakin nəticələr tamamilə fərqli oldu. Bu faktın özünü abuşdan olan ekspertlər də təsdiqləyir. Belə bir fikir var ki, Amerika artıq yaxın şərqdə geniş miqyaslı hərbi kampaniya aparmır. İraqdan ordu tam geri çəkilib, Əfqanistanda isə bu ordu hissə-hissə azaldılır. Maraqlı məqam ondan ibarətdir ki, bu qərarların heç biri müharibələri sona gətirmədi. İraqda müharibə davam edir. Bu dövlət Obamanın prezident olmasından əvvəl daha güclü idi. Əfqanistana gəlincə isə Amerika ordusu burada əvvəlki kimi təyyarələrini uçurdur və insanlar ölür. Birləşmiş Ştatların mərkəzi komandanlığı, Pentagon, Əfqanistan, Pakistan, Hindistan və NATO-dakı müttəfiqlərimiz müharibənin qurtarmadığı üçün orduların buradan getməsini istəmirlər. Bəs indiki vəziyyət sülhü əks etdirirmi? Sülh Liviyada da yoxdur. Ağev öz məqsədinə çatıb Qəddafini devirsə də sülhü təmin edə bilməyib. Obamanın strategiyası işləmədi. Liviyada artıq xaos hökm sürür. Həm Əl-Qaida, həm də IŞİD hər keçən gün öz sıralarını genişləndirir. Dengələr değişdi. Amerika'da tekrar şöyle dünyanın jandarması olduğunu kendisini göstermesi gerekiyordu. Onun için bu savaşları başlattılar. Hem Afrika'da hem de yakın şey. Elbette dünyanın her yerinde hangisine bakarsak bakalım hepsinin altında Amerika Birleşik Devletleri ve Batı Avrupa ülkeleri yatıyor ve bunun altından da bugün kalkamıyorlar. Örneğini Afganistan'da görüyoruz. Hiçbir büyük bir değişiklik olmadı yani Afganistan'da da. Felagemar von der Vergangenheit seit der Kolonial seit. Keçmişdə müstəmləkəçilik vaxtı çoxlu səhvliklər oldu. Bu ölkələr müstəqillik qazandıqdan sonra orada demokratik institutları təsis etmədilər. Bu qurulmadığı üçün də əmin ölkələr geriyə getdi. Diktatura baş qaldırdı və xalq da dövlətə nəzarət edə bilmədi. Orada belə idarələr yaradılmalıdır. Hər şeylə bağlı dövlət başçıları qərar verir. Xalqın da üzərində müəyyən məsuliyyət payı olmalıdır və birlikdə hərəkət edilməlidir. Vor allem die Hauptursache sehe ich in dem Krieg des Westens. Hər iki tərəf səhvlik etdi, lakin İraq müharibəsində səhvlik Qərbin idi. Ölkə dini və milli etnik qruplara görə bölündü. 10 illər ərzində Saddam Hüseyn Amerika və Avropanın ən sevimli lideri idi.
Küveyti işğal edəndə düşmən elan edildi. İraqda kütləvi qırğın silahı tapılmadı. Silah tacirləri də bu məsələni qızışdırdı. Əslində, indi üzləşdiyimiz miqrasiya probleminin əsas səbəblərindən biri də o zaman İraqda həyata keçirilən səhv siyasətdir. Dəyəri Amerika, Kuban idxısın, Xoniz Şahatiyon, Daş dümür, Əşid dümür, Aləm dümür. Amerika təyyarələri Kobanidə işidir bombalayır. Onlar da bizi öldürür, bizim uşaqlarımız oxumaq istəyir. Lakin nə məktəb var, nə də universitet. Günlərlə susuz qaldı. Nə bu? Qardaşım, bu Afqanistandan dövlət iş yox zaten. Afqanistandan dövləti kəndinə, cebinə şəb bakıyor. Millətlərə bakmıyor. Bu dövlət nərdə? Bu dövlət, heç bir şey anlamadım ki, dövlətin bu nərdəsi? Sən millətinə bak biraz. Biraz millətinə bak ki, milləti qarib, fakir. Buna nereden? İnsanların geldikleri ülkeler Amerika ve Batı Avrupa ülkeleri tarafından savaşla harap edildi. Ve bu insanlar onun için ülkelerinden göç etmek zorunda bırakıldılar. Suriye'yi ele alalım, Afganistan'ı ele alalım, Irak, Libya. Yani daha bir sürü isimler sayabiliriz. Yani Batı vaat ettiği, Gərb vaat ettiği demokratiyanı o ülkeye aparıp çatdırabilmedi mi? Nerede görüyorsunuz bugün demokrasiyi? Hangi ülkede var? Sadece savaş gelmesiyle yokluklar oldu. İnsan hakları daha da çok ayaklar altına alındı. Yani savaşın çıktığı her ülkede demokrasiden bahsetmek mümkün değil. Avrupa diyor ki biz Suriye'yi demokratik bir ülke yapacağız. Suriye demokratik bir ülke olacak. Yani ona göre bombaladılar. Beşar Esad'ı dediler ki gitsin. Demokratiye gelecek mi? Yani bu sorunu çözecek mi? Yani demokratiye gelenden sonra problem halledilecek mi Suriye'de? Tamam, demokratik bebe, hoş bebe, bombatın evin. Demokratiya gözəl, yaxşıdır, amma mənim ölkəmdə indi hər gün bombalar partlayır. İnsanlar bir-birinin başını kəsər. Demokratiyanı bura necə gətirəcəksiniz? Elektrik enerjisi, su yoxdur. İnsanlar əziyyət çəkir orada. Amerika, Afqanistanda. Demokrasi gəldi mi? Ülkən düzəldi mi? Normalləşdi mi? Amerikalılar burada gəliyor. Burada Talib burada var. Burada polis ordu milli var. Bu Talib'a vurmuyor. Ordu milliyə vuruyor. Baxmıyor. Deyirsən oxuma bilir, arana biz dur evet, dur hadi gel oxuma. Mesela biraz yanlış yapıyor, dur hadi gel, kes. Başını kes. Kes, öyle. Mesela sen sigara içiyorsan sigara buraya katlıyor, buraya kesiyor. Burada katlıyor, elini kesiyor. Öyle. Wir müssen die Fluchtursachen bekämpfen. Biz insanların qaçmasına səbəb olan problemləri aradan qaldırmalıyıq. Suriyadakı daxili müharibə tez bir zamanda başa çatdırılmalıdır. İşidə qarşı effektiv şəkildə mübarizə aparılmalıdır. Eyni zamanda sərhəddə də təhlükəsiz zona yaradılmalıdır. Bu qədər insan asanlıqla Avropaya gəlməməlidir. Demokratik institutlar qurulmasa iqtisadiyyat da çökər. Suriyada, Əfqanistan, İraqdakı insanlar da siyasi-iqtisadi sistemləri qurarkən tək qalmamalıdırlar. Onlara dəstək olunmalıdır. Qərb və ölkələr də bunu istəyir. Lakin hələ ki, bu mümkün olmayıb. İraq müharibəsinə biz yaşlılar partiyası olaraq o zamanda qarşı çıxmışdıq. O müharibə həm İraqın, həm də bölgənin sabitliyini pozdu. Müharibə də demokratiya və sabitlik konsepsiyası olmadan başlamışdı. Suriyada da fərqli bir mənzərə yoxdur. Bura isə Bundestagın qarşısındakı meydandır və meydanın mərkəzində artıq 2 ildir ki, Rusiya və onun prezidenti Vladimir Putinə müraciət ünvanlanan bir yazı asılıb. Almaniyada faşistlərin yenidən gücləndiyi və onlardan qurtulmaq üçün zərri adımların atılması istənilir. Berlin küçələrini gəzərkən qaçqınlara əksər alman ailələrin, yerli vətəndaşların qucaq açdığının şahidi oluruq.
dövlətin kifayət qədər yardım etmədiyini düşünənlər özləri qaçqınlara köməkli edir. Son illər çox şey dəyişib. İnsanlar yaşayış yerlərini dəyişir. Mən bu insanları başa düşürəm. Əgər yaşadığım yerdə müharibə olsa, mən də qaldığım yeri tərk edərdim. Mən qaçqınlar üçün nəsə etməkdən məmnunam. Wochenende, Samstag und Sonntag verbringen wir. Mən adətən həftə sonlarını qaçqınlarla keçirirəm. Bərabər yemək bişiririk, oyun oynayırıq ya da internetdə nəyəsə baxırıq. Bir çox ölkədən, Qambiya, Eritreyadan, Tunisdən olan dostlarım var idi. Bu insanlar daha yaxşı bir həyat istəyir. Bu insanların yox, siyasətin günahıdır. Naja, ich habe mich die letzten Tage gefragt. Mən özümə son günlər belə bir sual verdim. Qaçqınlar üçün nə edə bilərəm? İnternetdə bir araşdırma apardım və mənim evimə yaxın bir yerə baş çəkdim. Özümlə bəzi geyim əşyaları gətirmişəm. Uns geht's gut. Wir sind reich. Biz yaxşıyıq və varlıyıq. Miqrantların gəlməsini sevinclə qarşılayıram. Nə qədər gəlir gəlsin, fərqi yoxdur. Bundan sonra da yardım edəcəm. Bura ikinci dəfədir ki, gəlmişik. Onların problemləri ilə maraqlanırıq. Bəziləri yemək istəyir. Məmnuniyyətlə evimizə də dəvət edəcəyik. Bir neçə gün əvvəl Almanya kansleri Angela Merkel Türkiyəyə səfər edərək miqrant problemini bu ölkədə müzakirə edib. Gedişat onu göstərir ki, Almanya Türkiyəyə bəzi məsələlərdə güzəştə gedəcək. Türkiyə vətəndaşlarının Şengen zonasına girişi asanlaşır. Rəsmi Berlin isə Ankara'ya qaçqınlara görə 3 milyard avro yardım sözü verib. Lakin bu razılaşma belə Avropa yaxını azaltmayacaq. Hələ də minlərlə miqrant Qərbi Avropa yolları bağlandığından Balkan yarımadasında, soyuq və yağışlı havada sərhəddə gözləyir. Avropa Şurasının prezidenti Donald Tusk'un qeyd etdiyi kimi qaçqın və miqrantların ən böyük dalğası hələ qabaqdadır. Yəni, qədim qitə bu problemi həll etmək üçün hələ uzun müddət səy göstərməli olacaq. Və beləliklə, daha bir proqramımızın sonuna gəlib çatdıq. Növbəti proqramda görüşənədək sağ olun, salamat qalın.